Bismillahirrahmanirrahim. Aprel ayının 10'sünden 14'üne kesen ceza dünya içtimaiyeti daha bir ilçe şahitliği etti. Bazıları bu ilçi gözlemeseler de böyle ekseriyeti hakikaten heyret içinde bıraktı. Bildiğiniz gibi söhbet İran, İslam Respublikası ile İsrail rejimi arasında olan malum hadiseden gedir. Cari ilin aprel ayının birinde İsrail rejimi İran İslam Respublikası'nın Suriye'deki sefirliğine hücum etmişti ve orada raket zərbəsi indirerek bir neçə İran hərbiçisini, hatta yüksək çinli hərbiçilerini şehit etmişti, öldürmüştü. İran da bunun cevap olarak demeli İsrail'i cezalandıracağını ve İsrail'e bu adımına göre deməli cavab verəcəyini bildirmişdi ve eyni zamanda bir neçə gün əvvəl de Həmas təşkilatının siyasi liderinin ailəsinin 6 üzvünün deməli İsrail hərbçiləri tərəfindən şəhid edilməsi de bunun üzərinə gəldi ve İran İslam Respublikası artıq cavab vermək qərarına gəldi ve çox ağır da cavab verdi. Əslində hesab edirəm ki, bu İran İslam Respublikasının çox layiqli və ağır cavabı idi ki, İsrail hələ deməli yarandığı təqribən 75 il ərzində belə bir cavab almamışdı ki, bunu məhz İslam Respublikası tərəfindən aldı. Əvvəla ona görə ki, bunu ağır və layiqli cavab hesab edirəm ki, bu ilk idi İran İslam Respublikası'nın demeli öz sərhədlərindən, öz şəhərlərindən birbaşa İsrail'e demeli atıldığı ilk belə bir ateş idi, belə bir cavab zərbəsi idi. İkinci məsələ dünya ictimaiyyətində media üzərindən belə bir demeli təbliğat aparılıb ki, İsrail toxunulmazdı. İsrail'e heç bir zaman deməli İran qələbə çala bilməz. Nəinki İran, heç bir ölkə. Görürsünüz ki, məsələn, balaca bir İsrail bütün Ərəb ölkələrinin əhatəsində olsa da, Ərəb ölkələrini elə bir vəziyyətə gətirib salıblar ki, Ərəb ölkələri deməli bu Həmas İsrail məsələsində heç biri qəti şəkildə İsrailə qarşı çıxa bilmir. Əslində bunun bir nəticə, bir səbəbi də budur ki, illərdir İsraili əfsanəvi bir dövlət kimi təqdim edirlər və onu toxunulmaz hesab edirlər. Onun dəmir qülləsindən dəmir günbəz deyirlər, dəmir qüllə deyirlər, heç dəqiq də bilmirəm. Ondan tutmuş onun deməli hərbi gücü, müasir silahları vəsair vəsair, ordusunun vəziyyəti filan. Bunlar belə əfsanəvi mif yaradmışdılar ki, İsrail ətrafında. İran isə bu mifi bir mənalı olaraq deməli məhv etdi. Əslində bax, birinci mən buna görə bu məsələni, bu ateşi, bu cavab ateşini deməli ağır və layiqli cavab hesab edirəm ki, birinci İsrail deməli ətrafında yaranmış əfsanəvi mif məsələsi aradan getdi və digər ölkələr də düşünməlidirlər ki, bundan sonra yox, əslində sən demə İsrailə də, İsrailin paytaxtına da hücum etmək olarmış, onlara da silah tuşlamaq olarmış. İkincisi, İranın hərbi gücü ilə bağlıdır. İran, bilirsiniz ki, 79-cu ildən İran İslam İnqilabından sonra bütün dünya gücləri birləşib İranı blokada şəraitində saxlayırlar. Hərbi, siyasi, iqtisadi bütün hallarda, hətta İran öz məhsullarını ixrac eləyə bilmir. Yəni çox ağır bir şəraitdir. Amma bura baxmayaraq İran Tehrandan və yaxud da digər şəhərlərindən Tələbə qədər uzana biləcək bir raket istehsal eləyə bilirsə və bu istehsal elədiyi raketdə silah da İsrailin dəmir günbəzini deşirsə, aşdüzənə çevirirsə, bu İranın hərbi gücünün yüksəlməsi deməkdir. Bu İranın hərbi potensialının hansı səviyyədə olması deməkdir. Və İran həm də burada bir test elədi sanki. Yəni öz hərbi gücünü bu vaxta qədər məsələn müəyyən istehsal elədiyi raketləri deməli sadəcə deməli müşahidə təqdim edirsə, göstərirdisə,
Bu ateşle, bu cevap ateşiyle hem de praktik olarak gösterdi öz hərbi gücünü. Burada ve aynı zamanda İran'ın muharebe kaydalarına riayet etmesi ve kişi kimi sözün həqiqi mənasında mertcəsinə davranmasının numunesi de odur ki, İran demeli evvelceden ateş edeceğini beyan etmişti ve aynı zamanda ancak hərbi strateji obyektleri hedef seçtiğini de bildirmişti ki, ancak hərbi strateji demeli obyektleri vuracak. Bir de səhv etmirəmsə Netanyahu'nun qərargahı hemen hedeflerin içindeydi. Ama biz bunun tam əksini görürdük ki, İsrail ordusu, İsrail işğalcı, İsrail Oktyabrın 7-sində başlanan hadisədən sonra deməli ancaq sivil insanların yaşadıkları yerleri, xəstəxanələri, məktəbləri, hətta uşaq bağçalarını və insanların kütləvi şəkildə yaşadıkları binaları deməli vururdular. Bu adını da qoyurlar ki, cüya orada Həmas əsgərləri ora sığınırlar, orada gizlənirlər. Ve Şəfa Xəstəxanasında deməli mətbuatı izleyenler bilirlər ki, orada araştırma aparılanda da məlum oldu ki, bunlar hamısı yalan məlumatlardırlar. Heç orada heç bir Həmasın əsgəri də gizlənmir və orada yoxmuş. Amma yenə də onlar xəstəxananı vurub orada yüzlərdən insanın ölümünə səbəb oldu. İrandan biz bu addımı da gördük ki, İran deməli öz hüquqi, beynəlxalq hüquqa riayət edərək, hərbi hüquqa riayət edərək və eyni zamanda İslam dininə belə riayət edərək, dindən kənara çıxmadan, İslamın, Allahın, Peyğəmbərin dediyindən kənara çıxmayaraq, günahsız insanların, yəni sivil insanların deyil, məhz hərbi strateji obyektlərə, yəni cavab atəşi açdı. Bunların deməli bunlar haqqında kifayət qədər məlumatlar verilir, danışılır. İndi bu günlər əsas mövzu bundan ibarətdir ki, bu müharibə davam edəcək, İsrail-İran münasibətləri hansı müstəvidə olacaq filan. Əslində mən onu deyim ki, bu müharibə hər hansı bir formada ola bilsin ki, dayandı. İndi müəyyən bəyanatlar var hər iki tərəfdən. Müəyyən deməli şərtlər var, müəyyən bəyanatlar var, açıqlamalar var. Bu ayrı bir mövzudur. Amma mənim fikrimcə düşünürəm ki, hər hansı bir halda daha doğrusu istənilən halda İran-İsrail münasibətləri ən kəskin formada inkişaf edəcək və bu o qədər inkişaf edəcək ki, bu ölkələrdən ikisinin deməli məhv olmasına qədər bu münaqişə deməli inkişaf eləyəcək və təbii ki, burada söhbət məhv olmaqdan gedirsə, burada İsrail rejiminin məhv olması hədəflənib İran tərəfindən. İranın artıq hərbi gücü, İranın beynəlxalq gücü, İran həm də bu addımlarıyla son 15 ildə İranın yürütdüyü siyasət həm regiondakı bütün deməli təsirini artırır, bütün nüfuzunu artırır, həm də deməli son 6 ayda isə Avropada daxil olmaqla Qərb ölkələrində böyük əksəriyyətinin İsrailə qarşı fikrini dəyişdirməyə nail olub. Artıq Qərb ölkələri də bu məsələlərdə, xüsusən Fələstin-İsrail mövzusunda İsraili haqsız hesab edir. Bəzi siyasi deməli səbəblərdən ola bilsin ki, buna açıq etiraf edə bilmirlər, amma İsrailin haqsız mövqeydə olduğunu artıq Qərb xalqları və eyni zamanda hökumətləri də bunu anlayırlar. Əziz izləyicilər, mən istəyirdim həm də bu deməli bu gün Azərbaycanın bu məsələlərə münasibətində narahatçılığımı sizə bəyan edeyim. Bilirsiniz ki, burada bütün hallarda Azərbaycan İranın qonşusudur və İranda əgər böyük bir müharibəyə girərsə, Azərbaycan üçün heç bir halda yaxşı nəticələnməyəcək və bu Azərbaycan üçün, yəni Azərbaycan kimi balaca bir ölkə və diktator rejiminin hakimiyyətdə olduğu bir dövlət için bu cür dövlət deməli vəziyyət, müharibə şəraiti, qonşuluqda müharibə şəraiti heç nə yaxşı vəd etmir. Bu bir mənalıdır. Heç müzakirəyə bunun ehtiyacı yoxdur. Amma məsələ bundan ibarət ki, daha doğrusu əsas sual budur ki, niyə görə İran-İsrail məsələsində Azərbaycan cəmiyyətinin ziyalı təbəqəsi hesab edilən, təbii ki, mən bunu dırnaq arası deyirəm,
kateqoriya və mətbuat demək olar ki, tam əksəriyyət. Bir də qərb yönümlü partiyalar, təşkilatlar. Bunlar məhz İranın məğlub edilməsini sevinirlər. Bunlar hər halda İsrailin qələbə çalmasını, bu münaqişədə İsrailin qalib çıxmasına dualar edirlər, çalışırlar və çalışırlar ki, İsrailin bu məsələdə haqlı olduğunu isbat eləsinlər. Mən buradan xalqa ayırıram, çünki xalqa verilən informasiya yanlışdır. Çünki insanları inandırıblar ki, Ermənistan Azərbaycan məsələsində, Dağlıq Qarabağ münaqişəsi zəmininde Ermənistan Azərbaycan məsələsində İran Ermənistan tərəfində olub, İsrail isə Azərbaycan tərəfində olub. Bu təbii ki, saxta informasiyadır və insanları dəfələrlə bu barədə danışılıb və bu barədə ciddi faktlar ortaya qoyulub. Qarşı tərəfin heç bir faktı olmasa da mətbuat və bu cür deməli televiziya vasitələri ilə, mətbuat vasitəsi ilə deməli insanlara inandırmağa çalışırlar ki, əslində bizim qardaşımız İsraildir və İran isə bizə düşməndir. Səbəb nə göstərirlər? Ən əsas iki dənə səbəb göstərilir. Biri Qarabağ məsələsində, Qarabağ münaqişəsində İranın Ermənistana dəstək verməsi. İkincisi də İranda güya 40 milyon Azərbaycanlının məktəbsiz, təhsilsiz qalmasın. Bu iki faktı göstərirlər və eyni zamanda bunu da deməli, o fonda təqdim edirlər ki, əvvəlcə millətçilik hissini yaradırlar. Millətçilik hissini isə bu məsələlərlə insanları inandırmağa çalışırlar ki, İsrail bizim dostumuzdur. Əslində, İsrail heç bir zaman bizim dostumuz olmayıb. İsrail bildiyiniz kimi 1948-ci ildə Fələstin ərazisində yaradılmış bir dövlətdir, bir rejimdir və qəsbkar bir rejimdir və ondan sonra da bizim əsas deməli Dağlıq Qarabağda 90-cı illərin əvvəllərində 92 93-cü ildə birinci Qarabağ savaşı deməli ərəfəsində də bizim əslində Azərbaycanın yanında olan İrandır. Buna kifayət edir ki, İran tərəfindən, İran hərbiçilərinin Azərbaycan tərəfindən ermənilərə qarşı döyüşməsini misal göstərmək olar. Eyni zamanda deməli İranın qaçqınlarla bağlı Azərbaycanda ilk proqram təqdim etməsi, Azərbaycanlı qaçqınların, Qarabağdan gələn qaçqınların onlara maddi yardım göstərməsi və s. və s. bu məsələlərdə deməli bizə aydın olur ki, İran bu məsələdə əslində Azərbaycanın yanında olub. Nəinki Ermənistan. Hətta biz beynəlxalq, biraz beynəlxalq müstəvidə bu məsələni təqdim etsək, görərik ki, bugünə qədər xüsusən son 20 ildə və 15-20 ildə İran hansı dövlətə dəstək göstəribsə, ya, deməli yanında olubsa, o qalib gəlib. Məsələn, siz bilirsiniz ki, 11-ci ildə Suriya məsələsi gündəmə gələndə Bəşər Əsədin bir mənalı olaraq gedəcəyi ilə bağlı bütün ölkələr, bütün dövlətlər, bütün prezidentlər, bütün ekspertlər bir mənalı olaraq fikir bildirirlər ki, Bəşər Əsəd yəni az qalıb ki, gedir. Bəşər Əsəd devriləcək və s. Amma Bəşər Əsəd hələ bugünə qədər də Suriyanın başındadır. Bu məsələni biz Yəmənlə də bağlı eləyə bilərik. Bu məsələni biz Hizbullah ilə də bağlı eləyə bilərik. Bu məsələni biz Həmasla da bağlaya bilərik ki, yəni bu təşkilatlar, bu birliklər, məsələn, İranın dəstəyini aldıqlarına görə onlar ayaqdadırlar, döyüşürlər. Məntiqiz, deməli, sual budur ki, yəni beynəlxalq müstəvidə bunu çıxarsaq, məntiqi, deməli, cavab bundan ibarətdir ki, əgər İran Ermənistanın yanında olsaydı, normalda Ermənistan qalib olardı da, Ermənistan Azərbaycanın işğal etdiyi ərazilərini qoyub qaçmazdı. İkinci məsələ dediyim kimi dil məsələsidir. Əzizlər, bilirsiniz ki, hətta 1923-cü ilə qədər Türkiyənin özündə də Fars əlifbası olub, Azərbaycanın özündə də Fars əlifbası olub və İran o vaxtda Fars əlifbasındaydı, indi də Fars əlifbasındadır. Və biz görürük ki, İranda İran Azərbaycanlıları kimi tanınan Təbrizdir, Zəncandır, Həmədandır, Ərdəbildir və s. Bunlar çox
təmiz Azərbaycan dilində çox təmiz danışırlar. Necə ki bizim məsələn Azərbaycanda, Azərbaycan Respublikasında yaşayan Azərbaycanlıların, yəni bizim leksikonumuza rus terminləri, sözləri daha çox qatılıb. Orada da müəyyən fars sözləri qatılıb. Amma bizim əslində öz Azərbaycanda da bizim bədii ədəbiyyatımıza, klassik ədəbiyyatımıza götürəndə müasir gənclərin böyük əksəriyyəti başa düşmür onları. Çünki bizim klassik ədəbiyyatımız və qədim kitablarımızın böyük əksəriyyəti, demək olar ki, bəlkə tam əksəriyyəti, ərəb-fars sözlərindən qarışıq sözlərdən istifadə olunub. Sonra da rus sözləri bizim dilimizə daxil olub. Yəni bu məsələni deməklə onu demək istəyirəm ki, əslində dil məsələsi də milliyyətçilik məsələsinin başqa bir deməli tərəfidir. Və İran 100 il bundan əvvəl necə eyni əlifbada yazırdı, yaradırdı, indi də həmin əlifbada yazır, yaradır. Problem bizdədir ki, biz o əlifbadan imtina etməklə tariximizdən imtina etmişik. Yəni bugün məsələn biz 200 il əvvəli oxumaq üçün, bilmək üçün, 150 il əvvəli bilmək üçün, oxumaq üçün biz mütləq fars əlifbasını bilməliyik və biz mütləq bu əlifbanı bilməliyik ki, oxuya bilək. Amma bunu çox az sayılı insanlar bilirlər. Və ona görə də bu millətin tarixinin saxtalaşdırılması üçün çox böyük əlverişli bir şərait yaradır. Çünki insanlar öz tarixlərini oxuya bilmirlər və tarixi təqdim edən insanlar da necə istəyirlərsə o cür də təqdim edirlər. Ona görə də İsraili dost kimi təqdim edirlər, İranı düşmən kimi. Əgər bizim əlifbamız dəyişilməsəydi və biz elə 150 il, 200 il əvvəli oxuya bilsəydi, və bu qədər bizi aldada bilməzdilər, bu qədər bizim tariximizdə saxtakarlıq yarada bilməzdilər. Bax, mənim demək istədiyim məsələ odur ki, bu dil məsələsində uduzan tərəf bizik, dil məsələsində itirən tərəf bizik. İran əvvəl də yəni öz ərazisi var, öz orada vətəndaşları var, Azərbaycanlılar da olan vətəndaşdır, digər xalqlar da olan vətəndaşdır. Necə ki, Azərbaycanda müxtəlif xalqlar Azərbaycan vətəndaşı kimi yaşayırlar. İranda da eyni və rəsmi dil də fars dilidir. Oranın əhalisi də Azərbaycanlı olsun və digər deməli xalqlardan olsun və hamısı da öz yaşayışlarından məmnundurlar. Amma əsas suallardan biri bu olmalıdır ki, Azərbaycan Respublikasının vətəndaşları öz yaşayışından nə qədər məmnundur? Dil belə gəldi, danışa bildin, danışa bilmədin. Biz özümüz kəsək oturub daş sınaqlayır, belə bir deyim var. Biz özümüz öz yaşayışımızdan 1% məmnun olmadığımız halda biz buradan durub hər şəraiti olan, yaşayış səviyyəsi bizdən dəfələrlə yüksək olan İranda Azərbaycanlıların halına ağlayırıq ki, bunların dilləri yoxdur, bunların məktəbləri yoxdur, o yoxdur, bu yoxdur. Amma əslində onların özləri bu məsələdə hansı mövqeydədirlər və bizim gördüyümüz budur ki, onlar bu məsələdə çox razıdırlar və eyni zamanda İranın dövləti ilə xalqın arasında çox ciddi bir bağlılıq var. O bağlılığın göstəricisi də odur ki, 45 ildir bütün qərb gücləri, imperialist güclər İranda dini rejimi çevirməyə cəhd edir. Dəfələrlə bunun cəhdləri görülüb və elə işğalcı İsrail dəfələrlə İranın böyük alimlərini, alimləri ilə terror aktları həyata keçirdiblər, böyük deməli dəyərli insanları, alimləri şəhid eləyiblər və s. və ilaxır. Yəni, bu məsələlərin bu qədər gətirib Azərbaycan cəmiyyətinə onsuz da hər bir halda uduzmuş, gəncliyini uduzmuş, gələcəyini uduzmuş bir xalqı aldadıb və bir tərəfdən də onsuz da bədbəxt etdikləri xalqı bir az da bədbəxtliyə sürükləyən rejim və mətbuat bunlar əslində düşünməlidirlər ki, bu məsələlərə bir son qoyulmalıdır. Yəni İran xalqı ilə İran dövləti arasında birliyin
Nəticəsidir ki, bu günləri İranın hərbi gücünün səviyyəsi bizdən və digər inkişaf etmiş ölkələrindən deməli, hətta qabağa gəlib keçib, hətta onları deməli, üstələyib və bugün İranın müxtəlif şəhərlərindən səhv etmirəmsə, hətta Təbrizdən də belə Təl-Əvivə qədər, İsrailin paytaxtına qədər göndərə biləcəyi raket istehsal edib. Biz belə bir xalqın, belə bir dövlətə çıxıb iddia eləyirik ki, İranda təhsil hüququ yoxdur. Əgər təhsil hüququ yoxdursa, bu inkişaf hardandır? Amma bizdə necədir? Bizdə heç bir spiska karobkasını istehsal eləyə bilmirik. Biz hansı vəziyyətdəyik? Yəni, biz özümüz yəni, o səviyyədə olmalıyıq ki, özümüz ixrac ölkəsi olmalıyıq ki, və durub İrana deyək ki, sən bizim xalqımızın nümayəndələrinə zülm edirsən. Amma Azərbaycanın həbsxanaları günahsız insanlarla doludur. Azərbaycanda iqtisadi, siyasi, sosial vəziyyət hansı vəziyyətdədir ki, hansı durumdadır? Bunu hər birimiz bilirik. Amma çox təəssüf ki, biz bunları bilə-bilə yenə də bizi millətçilik deməli, oyunları ilə aldada bilirlər. Ümid edirəm ki, inşallah bu münaqişələr inşallah axirət zamanın əlamətləridir. İnşallah bu məsələlər İmam-ı Zamanın zühuruna bir başlanğıc kimi mən dəyərləndirirəm. İmam-ı Zamanın bu hadisələr İmam-ı Zamanın zühurunu tezləşdirəcək hesab edirəm. Yəni, bu sadəcə mənim fikirlərimdir. Bizim ən böyük istəyimiz, ən böyük arzumuz, ən böyük duamız budur ki, inşallah Allah İmam-ı Zamanı, dövrün, zamanın sahibinin zühurunu tezləşdirər və bütün bu münaqişələr öz həllini tapar. Peyğəmbərin dediyi kimi, dünya zülümlə, fəsadla dolduğu kimi ədalətlə inşallah dolar. Allahım anında.